Bizə dəstək üçün zəhmət olmasa videonu bəyənin ki, video hər kəsin qarşısına çıxsın və yorum bölümünə Xankəndi Azərbaycandır yazmağınızı unutmayın. Moskvada hərbi xidmətdən qaçan 16 Ermənistan vətəndaşı saxlanılıb. Konkretas xəbər verir ki, bu barədə Rusiya mətbuatı məlumat yayıb. Moskvada polis nəzarət kameralarından istifadə edərək vətənlərində xidmətdən yayınan ondan çox Ermənistan vətəndaşını izləyərək saxlayıb. Onun sözlərinə görə 16 əcnəbi öz ölkəsində hərbi xidmətdən və hərbi təlimdən yayındıqlarına görə dövlətlərarası axtarışa verilib. Ermənilər şəhərin müxtəlif yerlərində, əsasən paytaxtın metro stansiyalarında yaxalanıb. Onların hamısı hazırda həbsdədir və ağır cəza gözləyir. Ermənistanda məcburi hərbi xidmətdən, təlim düşərgələrindən və ya səfərbərlikdən boyun qaçırma maddəsi ilə 2 ilədək həbs cəzası nəzərdə tutulur. Azərbaycanda və dünyada baş verənləri bilmək istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.